Ermənistanda baş tutacaq növbədən kənar parlament seçkiləri yaxınlaşdıqca, orada olan revanşist çağırışçıların çıxışları daha da kəskinləşir. Elə dünən keçmiş prezident Serj Sarkisyan Azərbaycana heç bir halda dəhliz verilməməsi tələbi ilə Paşinyanı tənqid edən çıxış etmişdi. Revanş və yeni müharibə ehtimalları ilə bağlı təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail kanalımızın suallarına cavab olaraq bildirdi ki, hazırda orada tək başına hakimiyyətə gələrək tək qərarlar verə biləcək qüvvələr yoxdur. Ermənistanda parlament seçkilərində hansısa bir siyasi qüvvənin tək başına hakimiyyətə gəlməsi, hökumət qurması bu saat real görsənmir. Paşinyan müəyyən dərəcədə reytingə malik olsa da öz rəqiblərindən, onun da tək başına hakimiyyətə gəlməsi real görsənmir, gərək kimlənsə koalisiya qura. Siz bilirsiniz ki, Koçaryan Ermənistan blokundan, Sarkisyan isə Vanisyanın başçılıq elətdiyi Vətən Partiyasından qoşulubdur və bunlar maksimum yenə də deyirəm, tək başına hakimiyyətə gələ bilməzlər. Amma mümkündür ki, digər qruplarla da birləşib koalisyon hökumət qursunlar. Nəsə, diqqət yetirək ki, bunlar hakimiyyətə gəlsələr, revanşist hərəkətlərini, çağırışlarını reallığa çevirə bilərlərmi? Yox, bugünlər onların revanşist çağırışları da yalnız seçkilərlə bağlıdır. Mövcud hakimiyyəti, yəni Paşinyan hakimiyyətini tənqid etməkdən üçün radikal addımlar atmağı irəli sürürlər. Amma özləri də bilirlər ki, hətta yeri gəlində Koçaryan açıqlama da verir ki, bugün Ermənistan ordusu dağılmış vəziyyətdədir, Ermənistan ordusunun müharibə aparmaq imkanları yoxdur. Hətta onlar uzun müddət belə çalışsalar bu mümkün deyil. Yəni ki, bu cütlük, yəni ki, bir-birinə dəstək olub hakimiyyətə gəlsələr belə onların real şəkildə müharibə etmək, revanş götürmək imkanları yoxdur. Azərbaycan ordusu güclüdür. Bunlar yalnız o zaman belə bir təşəbbüsdə buluna bilər ki, onların belə deyək ki, Rusiya tərəfindən qızışdırıcı bir mövqe ola, Rusiya onlara havadarlıq ilə, bu da indiki siyasətlə real görsənmir. Bu adamlar yalnız mövcud vəziyyəti biraz gərginləşdirə bilərlər. Yəni ki, 10 noyabr bəyanatının həyata keçirilməsinin qarşısını ala bilərlər. Zəngəzur dəhlizinin koridor formasında açılmasının əleyhinədirlər, indidən çıxış edirlər, buna maneçilik eləyə bilərlər. Bu da bir müddətdən sonra əgər Rusiya tələb qoysa qarşısında, heç onlar da eləyəsi deyirlər. Sadəcə olaraq biz bunların hər iki variantına hazır olmalıyıq. İstəyir Paşinyanın hakimiyyətə gəlməyində onun hansı siyasi xətt yürüdəcəyinə, istərsə də Koçaryan və onun dəstəsinin hakimiyyətə gəldiyi təqdirdə hansısa bir aqressiv hərəkətlərinə qarşı. Orada kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq isə Ermənistanın dövlət olaraq xislətinə bələd olduğumuz üçün hər zaman onların ərazilərimizə təcavüz ehtimalını unutmuruq. Günlər əvvəl düşmənin diversant qruplarının mövqelərimizin arxasına keçərək ərazilərimizdə minalama işlərini aparmaları onların hansı hazırlıq içində olub-olmadıqları sualını meydana gətirir. Bu ehtimala fikir bildirən ekspert Ermənistanın heç bir halda növbəti müharibə fikrində olmadıqlarını, əksinə bu dəqiqə ən çəkindikləri şeyin növbəti müharibə olduğunu bildirir. Bütün bu baş verən, sərhəddə baş verənlərin, hadisələrin arxasında yalnız informasiya təxribatı Azərbaycana qarşı çirkin hərəkətlər nəzərdə tutur. Yəni, keçib bizim ərazimizi minalamaq cəhdləri və sərhəd pozuntusu, hər biri, bunlar müharibəyə hazırlıq yox, Azərbaycana necə ki, ayın 12-si mayda Qaragöldən sonra 27 may Kəlbəcərin yuxarı ayrım kəndindən sonra, son günlər isə Armudlu kəndində baş verən hərəkətlərinin bir-birinin davamı kimi baxmaq lazımdır ki, bunlar təxribat törəbi Azərbaycanın adını mənfi hallandırmaq, Azərbaycanı agressor kimi göstərmək niyyətləri var. Bunların çirkin niyyətləri bundan ibarət. Bunlar müharibəyə hazırlaşa bilmərlər. Ordu dağılmış vəziyyətdə Azərbaycan ordusunda gücünü görürlər. Bunların arxasında elə o çirkin niyyət Azərbaycanı agressor kimi göstərməkdir. Bir şey də nəzərə alın ki, 27 mayda baş verən hadisə konkret olaraq yuxarı ayrım ki, o vaxt baş verdi ki, Paşinyan Avropa səyahətində idi. O fikirləşirdi ki, hər hansı bir ölüm itim olacaqsa, elə orada Brüsseldə, Avropa Şurasında, Parisdə Macron qarşısında yenidən yalancı bəyanatlar verəcək, Avropanı Azərbaycanın üstünə qaldırmağa çalışacaq. Bu isə orada təxribatlara bizimkilər imkan vermədi və indən sonra da imkan verməyə çətindir. Bu proses təxribatlar hələ 20 iyuna qədər davam eləyəcək. Yəni bu təxribatların
seçkilər qutarana qədər davam edəcək. Seçkilərdən sonra hansı bir legitim hakimiyyət formalaşacaqsa, hökumət formalaşacaqsa, hər halda bu təxribatların sayı azalacaq. Amma təbii ki, bunlar düşməndilər, xislətlər məlumdur. Biz hər zaman ehtiyatlı olmalıyıq, ayıq sayıq olmalıyıq.